Türk dünyasının səhiyyə sahəsində əməkdaşlığının gücləndirilməsi məqsədi ilə Azərbaycanda ilk dəfə olaraq Türk ölkələrinin kardiologiya sahəsində ixtisaslaşmış elmi və tibbi müəssisələrinin, eləcə də tibb təşkilatlarının nümayəndələrinin birgə iştirakı ilə birinci Türk dövlətlərinin kardioloji qurultayı keçirilir. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi və Elmi Tədqiqat Kardiologiya İnstitutunun təşkilatçılığı ilə 19-21 aprel tarixlərində baş tutacaq qurultayın ilk günü Bakıda Gülüstan Sarayında həyata keçib. Qurultayın ilk günü üçün nəzərdə tutulan kardiologiya sahəsinə dair kurslar, ürək-damar xəstəliklərində kariyat görüntüləmə, ürək-qapaq xəstəliklərində yeniliklər, transkateter, aorta qapaq implantasiyası, endovaskulyar anevrizmanın təmiri və torakal endovaskulyar anevrizmanın təmiri mövzularına həsr edilib. Ölkəmizdə ilk dəfə olaraq Özbəkistan Respublikasının Səhiyyə Nazirliyinin Respublika İxtisaslaşdırılmış Elmi Praktik Kardiologiya Mərkəzinin direktoru Professor Xurşid Fozilov həm tədbir, həm də ölkə ilə bağlı təəssüratlarının Səhiyyə Televiziyası ilə bölüşüb. Bu, bizim Özbəkistan nümayəndə heyətinin Azərbaycanın paytaxtı Bakıya ilk səfəridir. Səfərimizin səbəbi birinci Türk dövlətlərinin kardioloji qurultayında iştirak etməkdir. Biz Bakının gözəlliyinə, həm müasir memarlıq nümunələrinə, həm də tarixi abidələrinə heyran olmuşuq. Qeyd eləyək ki, artıq qurultayın ilk günündən Azərbaycanın kardiologiyaya aid bütün sahələrdə həm profilaktik, həm diagnostik, həm də cərrahi müalicələrdə çox böyük nailiyyətlər əldə etdiyi göz önündədir. Bu peşəkarlıq həm yüksək texnoloji əməliyyatlara, həm də anadan gəlmə və sonradan yaranmış ürək qüsurlarının müalicəsinə aiddir. Tədbirin çox yüksək səviyyədə peşəkar təşkil olunması xüsusilə diqqətimizi çəkdi. Türkiyə, Türkmənistan, Qazaxıstan, Qırğızıstan kimi Türk dövlətlərinin kardioloji mərkəzlərinin nümayəndələri ilə tanış olmaq, fikir mübadiləsi aparmaq çox gözəldir. Tədbir çərçivəsində Özbəkistan və Azərbaycan kardiologiya mərkəzləri arasında memorandum imzalanması gözlənilir. Bu, qarşılıqlı əməkdaşlığın nəticədə bir çox maarifləndirici, elmi və praktiki məsələləri həll etməyə çox böyük töhfə verəcəyinə əminik. Sabah aprelin 20-si 1-ci Türk dövlətlərinin kardioloji qurultayının təntənəli açılış mərasimi keçiriləcək. Xatırladaq ki, tədbir 3 gün davam edəcək.